Azərbaycanın qırmızı kitabı var. Yəni və həmin kitaba müəyyən canlılar daxil edilib. Yəni bu o deməkdir ki, həmin canlıların nəsli kəsilmək üzrədir və onları xüsusən qorumağa ehtiyac var. Amma həmin o qırmızı kitaba dəyişiklik olunacaq. Yəni bəzi canlılar oradan çıxarılacaq. Yerinə başqaları daxil olunacaq. Məsələn deyirlər, ceyranlar deyir, daha qırmızı kitablıq deyil. Sayıları maşallah var. Görək ki, o bizlərə də baxaq. Azərbaycanın qırmızı kitabının yenilənməsinə ehtiyac var. Son illər sayı getdikcə çoxalan canlıların adının çıxarılması, əvəzində qorunmağa ehtiyacı olan yeni növlərin kitaba əlavə edilməsi gözlənilir. Qanunvericiliyə görə hər 5-10 ildən bir qırmızı kitab yenilənməlidir və bizdə artıq 2013-cü ildə nəşr olunub, hardasa üstündən 7 il vaxt keçib və yenidən ehtiyac var qırmızı kitabın nəşr olmağına. Qırmızı kitabın köhnə nəşrindəki əsas problemlərdən biri də bəzi heyvanların fotoşəkillərinin olmaması ilə bağlı idi. Biz şəkillərin çoxunu xarici mütəxəssislərdən götürmüşdük. Bu ən böyük, yəni mən deyərdim ki, çatışmamazlıq budur. Lakin son illər ərzində milli qoruq və parkların ərazisində yerləşdirilmiş fototələlər vasitəsilə bir çox nadir heyvan növlərinin görüntüsü əldə olunub. ...26 kamera quraşdırmışıq. 9 metrə məsafədə tam aydınlıqla çəkir. Əsasən biz bu deməli heyvanların keçid yerlərində, miqrasiya etdiyi yollarda, cığır yollarında bu cüraları quraşdırıb və bununla da məlumatları əldə edilmiş. Faktiki olaraq bəbirlərin ayı, canavar və digər heyvanların aydın görüntüsünü biz görmüşük. Vəhşi Təbiəti Mühafizəsi Təşkilatının qoruqlarla birgə monitoringi zamanı 9 bəbir, qonur, ayı və canavarların artımını müşahidə ediblər. Yırtıcı heyvanların Azərbaycan meşələrinə üst tutmasına səbəb isə yem mənbəyinin əlverişli olması göstərilir. Son 3 ildə cüyürlərimizin və ceyranlarımızın qırmızı kitabdan çıxarılması istiqamətində işlər gedir. O cümlədən də canavar sürüsünün də, yəni çoxalmasını müşahidə eləmişik. Cüyür və maralın artımına biz nail olmuşuq. Biz bu günləri Qafqaz bəbirinin sayının 6-dan daha çox olduğunu biz sübut eləyə çalışmışıq. Heyvanlar da gəzirlər, bilirlər ki, harada yem bazası var, yem var, oraya gedirlər. Bizim təbiətdə maral tək tükdür, azdır, amma cüyürlərimiz var. Oxlu kirpi var, yəni bu bəbirlərin yemidir. Qırmızı kitaba düşən Qafqaz qonur ayısı nəsli artmaqda olan növlərdəndir. Hirçan Milli Parkında saxlanılan Qafqaz qonur ayısı yaralı vəziyyətdə tapılsa da, bir aydan çoxdur ki, artıq bu heyvan sağalıb və qoruqda saxlanılır. Lakin hər zaman heyvanları bu cür qorumaq mümkün olmur. Bəzi növlər sürətlə azalmaqdadır. Hətta adı qırmızı kitaba düşmüş nadir heyvanlar brakonyerlərin hücumuna məruz qalır. Hazırda dünya üzrə 600 heyvan növünün yox olma təhlükəsi var. Azərbaycanın qırmızı kitabının ikinci nəşrində isə 200-dən çox heyvanın adı daxil edilmişdir.